Aziz ve güzel müdafiye fondumuz benim bu ayağıma 3. grup təyin edilir. Çünkü 3. grupa göre esasen diz oynağımla bir karış aşağıdadır. Yani bir karış değil, yarım karış aşağıdan olduğu için bana 3. grup təyin edilir. Yani onlar için heç bir farkı yoxdur. Bu dizimi ben bugün buradan durup baltana buradan kessem, onlar mənə verəcək 2. grup. Bunun 2. Qarabağ Savaşı'nın qazisinin sosial şəbəkələrdə yayılan sözleri ürəkləri dağlayır. Gənc yaşında vətəni, dövləti üçün ayağının birini qurban verən qazimiz, ayağının dizdən bir qarış aşağısını itirdiyinə görə ən yüngül əlillik dərəcəsi olan 3. Qrup əlillik dərəcəsi alıb. Görəsən, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi hansı məntiqlə qazilərimizə bu cür qeyri-insani qiymət verir? Əziz və gözəl müdafiə fondumuz mənim bu ayağıma 3. grup təyin edilir. Çünkü 3. grupa göre esasen diz oynağımla bir karış aşağıdadır. Yani bir karış değil, yarım karış aşağıdan olduğu için mənə 3. grup təyin edilir. Yani onlar için heç bir farkı yoxdur. Bu dizimi mən bugün buradan durup baltana buradan kessem, onlar mənə verəcək 2. grup. Bunun onlar için heç bir əhəmiyyəti yoxdur. Bu ayağımı mən baltanan kestim, bitirdim və yaxud da döyüş meydanında düşmənin üzərində gedərkən düşmənin o qələbələri çalarsam itirdim. Bunlar üçün heç bir əhəmiyyəti yoxdur. O dizimi mən necə itirmişəm? Əsas odur ki, dizimin burada yarım qarış bir hissəsi var. Ona əsasən mənə 3-cü qrup təyin edilir. Gözəl müdafiə fondumuz, düşündünüzmü ki, mən bu dizimi harada itirdim, necə itirdim? Bu 26 yaşlı oğlan niyə belə qaldı? Bir bunu düşündünüzmü?